Rüstəmov İlham Rəsuloğlu 1975-ci il iyunun 26-sı Tovuz rayonunun Yanıqlı kəndində kasıb bir ailədə dünyaya göz açmışdır. Həmin kənddə böyüyüb boya başa çatdıqda ürəyi vətən eşqi ilə döyünən İlham 12 sentyabr 1994-cü ildə həqiqi hərbi xidmətə çağırılmışdır. 1996-cı il dekabrın 26-sı Füzuli rayonunun yuxarı Alxanlı kəndində şəhidlik zirvəsinə ucalmışdır. Allah rəhmət eləsin. Yaz tutar hər misra sənə, qurban olsun şəhid balan, qəmgin anam Leyla sənə. Gəmcin anam Leyla sənə. Ürəyimi qüssə kədər alıb ağuşuna dələr, gözüm hər an qapıdadır, bəlkə oğlum bir gün gələr.